Təxminən 15 il bundan əvvələ qədər demək olar ki, hər evdə heyvandarlıqla məşğul olunurdu. Ən azı hər kəsin dövləsində 3-4 baş mal qar olardı. Necə deyərlər insanlar, xüsusən də kənd sakinləri bu sahədə daha maraqlı idilər. İndi isə vəziyyət biraz fərqlidir. Artıq çox az insan öz təsərrüfatında malqara saxlayır. Elə çəkiliş apardığımız zamanda həyətində malqara saxlayan adamı sakinlərdən soruşaraq tapdıq. Şəhərə axın çoxdur. Rahat həyat tərzi keçirmək üçün. Malı hara çıxardasın? Cəmaat nə ilə baxasın? Arpa baha, ot baha. Evdə də ev şəraitində, qapalı şəraitində də baxa bilmirik. İndi heç yer dibindən malqaram yoxdur. Otlaq yeri olmadığını, məhləm balaca olduğuna görə saxlamıram. Əvvəl nə qədər idi? Əvvəl olubdu. Qaynəm sağlığında qoyunumuz olubdu, keçimiz olubdu, iki dənə inəyimiz olubdu. Hamı seyrəldib də, həm də cavanlar, zatlar çıxıb gedib, işləyib elirlər, evdə yaşlı adamlar. Baxır. Bayaqdan məndə 3 dənə, 4 dənə cavanı saxlayırdım, inəyi saxlayırdım, indi saxlayamıram. Hazırda biz kiçik dənə kənd sakininin tövləsindəyik. Bu tövlə 10 baş malqara üçün nəzərdə tutulub və zamanında bu qədər də heyvan olub bu tövlədə. Ancaq o heyvanlardan sadəcə hal-hazırda 2 baş malqara qalıb. Təbii ki, heyvandarlıqla məşğul olmaq üçün saxlama yerinin və örüş sahələrinin olması da olduqca vacibdir. Su problemi yaşandığından çox kənd sakini malqarasını örüş sahələrinə göndərə bilmir. Çünki örüş sahələri susuzdur. Nəticədə səhərdən axşama qədər heyvanların örüş sahələrində susuz qalması mümkün olmur. Məhsul olmasa, nə ilə baxsın onu? Məcburdur birini satsın, sonra ikisini satsın, elə-elə azalır. Bir mala baxmaqda da bir günə 200 litr aşağı su lazım. 200 litrdən ötər gerek mən. Nə iləsə gedib maşını gətirəm, nə ilə gətirəm, yoxdur. Yolun burada mən 20 metr dolan qomur. 3000 hektara qədər pay torpaq sahəsi vardır həyət yanından başqa. Həmin ərazidə sakinlər sadəcə olaraq arpa və buğda məhsulları əkirlər. Suvarma suyunun zəif olması, olmaması demək olar ki, qismən olması səbəbli əhali yem bitkilərini, misal üçün yonca, digər ot bitkilərini əkib becərə bilmir. Buna görə də heyvanlarda ancaq deməli arpa və küləş məhsulundan heyvanlar demək olar ki, bəslənilir. Təbii ki, heyvanların ümumi sayını ancaq fərdi evlərdə saxlanılan malqara ilə hesablamaq düzgün olmazdı. Ümumi götürsək, bu sahədə artım var. Ancaq xüsusi təsərrüfatlar sayəsində. Respublikada heyvanların baş sayının bu tərzdə artırılması həm heyvan sahibləri üçün, həm də ümumiyyətlə Respublika üçün əlverişli sayıla bilməz. Ona görə də birinci növbədə heyvandarlığın baş sayının artması yox, heyvandarlıqda məhsul istehsalının artmasına fikir verilməlidir. Ancaq camışların sayı nəzərə çarpacaq dərəcədə azalıb. Artıq camış saxlayan insanlar demək olar ki, yoxdur.